Siyasi aləmin digər sahələrdə olduğu kimi özünə məxsus ənənələri var. Onlar uzun müddət ərzində formalaşırlar və həmişə də öz qüvvəsini saxlayırlar. Təbii onlardan biri güclü oyunçuların bilərəkdən gərginlik yaratma istəkləridir. Niyə onlar bunu edirlər? Onlar bunu ona görə edirlər ki, özlərini arxayındırlar, təminatları var və bilirlər ki, istənilən vəziyyətdən çıxış yollarını tapıb özləri üçün həm də dividendlər qazanacaqlar. Bugün də bu ənənəni biz müşahidə edirik. Amma bəzi hallarda zəif oyunçular bilərəkdən çətinliklərə doğru addımlayırlar. Onlara elə gəlir ki, onlar böyüklərin yolu ilə gedə bilərlər. Ancaq yanılırlar və biz görürük ki, Ermənistan neçə illər boyu artıq bölgəmizdə çox mürəkkəb vəziyyəti yaratmağa çalışır, cəhdlər göstərir, ancaq nəticədə özü geriləyir və uduzur. Bu daim ola bilməz. Axşamınız xeyir, hörmətli tamaşaçılar, biz əsas məsələdə bölgədəki vəziyyəti və onunla bağlı çox vacib məqamları günləri müzakirə edəcəyik və buna görə də studiyamıza Milli Məclisin deputatları Cavanşir Feyziyevi, Qudrət Həsənquliyevi və hərbi ekspert Ədalət Verdiyevi dəvət etmişik. Xoş gəlmişsiniz, hörmətli qonaqlarımız. Mən əminəm ki, bizim bugünkü söhbətimiz böyük maraq doğuracaq, çünki bilirəm siz tam müzakirə hazırsınız və öz fikirləriniz də var. Ona görə mənim verilişdən əvvəl sizlə çox dərinlərə getmədim. Təbii, indi gündəmdə olan ən böyük məsələ bu qalmaqallı vəziyyətdir ki, İskəndər raketlərinin Ermənistan tərəfindən istifadə olunması artıq ispat olunub, Azərbaycan tərəfi öz sözünü deyib və biz qarşı tərəflərdən cavab gözləyirik. Təəccüblü deyil ki, Ermənistan susur. Yəni, faktik olaraq onlar qismən bu məsələyə toxundular, hələ bir neçə vaxt əvvəl Nikol Paşinyan da baş nazir olaraq, sonra hərbçilər də. Ancaq bu raketlərin, bu sistemlərin özünün yaradıcısı, istehsalçısı və ekspert edəni var. Yəni, ixracatla məşğul olan dairələr var Rusiyada, biz bilirik və yəni onlar kosmosdan yerə düşməyiblər, təsadüfdən Ermənistanın əlinə keçməyiblər. Mən istərdim, əvvəlcə məsələnin geosiyasi aspektinə biz toxunaq, çünki həqiqətən də beynəlxalq səviyyədə çox böyük rezonans doğurmuş bir məsələdir və Azərbaycanın səsi yenə də eşidildi və beynəlxalq dairələr də bu problemlə bağlı həm Ermənistandan, həm də Rusiyadan tutarlı cavablar gözləyirlər. Buyurun, Cavanşir müəllim, yəni, bax, belə bir vəziyyət yəqin ki, yaxın zamanlarda baş verməmişdi və faktiki olaraq elə bir dilema yaranıb ki, burada ümumi formulirovqalarla, ifadələrlə bizim xəbərimiz yoxdur, biz bilmirik necə olub və s. kimi bunlarla çıxış yolunu tapmaq mümkünsüzdür. Əgər problem varsa, özdə o problemin daxilində həm də cinayət tərkibi var. Bununla bağlı həm araşdırmalar aparılmalıdır, suallar cavablandırılmalıdır, sonra sorğular var, onlara tutarlı cavablar verilməlidir. Yaxşı, buyurun. Yəni, vəziyyət son dərəcə həm gərgindir, həm də prinsipiallıq tələb edir. Çox sağ olun, Tofiq müəllim. Siz dediyiniz kimi, doğrudan da çoxdan beynəlxalq siyasətdə belə bir müəmmalı vəziyyətlə qarşılaşmamışdıq. Çünki biz bu raketlər haqqında şayə səviyyəsində söhbətlərin şahidi olmuşduq müharibənin gedişində və müharibədən dərhal sonra. Müharibənin gedişində, məsələn, Erməni sosial şəbəkələrində insanlar tez-tez bunu səsləndirirdilər ki, bəs biz o İskəndərləri nə üçün almışıq, niyə istifadə eləmir hökumət? İnsanlar bildiyimiz kimi hökumət özü döyüşlərin gedişi haqqında düzgün məlumat vermirdi erməni cəmiyyətinə. Amma erməni sosial şəbəkələrində cəbhədə olan real vəziyyət haqqında məlumat vardı və bu sosial şəbəkədə insanlar arasında paylaşılırdı. Və hər dəfə kütləvi şəkildə erməni hərbiçilərinin ölməsi və yaxud onların ölümü haqqında xəbərlərin cəmiyyətə çatması onlarda bir aktivlik yaradırdı və onlar bir-birinə sual verirdilər ki, bəs bu İskəndərləri biz niyə almışıq, niyə hökumət onu istifadə eləmir? Amma müharibə bitdikdən sonra, başa çatdıqdan sonra artıq rəsmi şəxslərin dilindən biz bu sözləri eşitdik. Elə inspeksiya rəisi Mafsesyan, elə Serj Sarkisyan özü, öz müsahibələrində İskəndər raketlərindən istifadə olunmasına eyham etdilər. Yəni, birbaşa tam belə əminliklə deməsələrdə, amma məsələn, Serj Sarkisyan dedi ki,
çok gec istifadə olunub bu raketlərdən. Mafsesiyan bir mənalı olarak dedi ki, istifadə olunub. Olunub. Canşı, mən üzr istəyirəm. Sosial şəbəkələrdə də bir reklam çarxları dolaşırdı. Ermənilər özləri onları yerləşdirmişdilər və hətta o raketlərin pusk deyilən, belə deyək də, start deyilən düyməciyini bastıqdan sonra onların şəhad elanlığı, nə bilim, sevinməyi hamısı qoyulmuşdu ümumi, belə deyək də, baxışın açıq idi. Yəni, bunlar da bir təsdiq. Bəli, bütün bunlar hələ inandırıcı görünmürdü. Bunun da bir səbəbləri var, niyə inandırıcı görünmürdü? Və nəhayət, Ermənistan başnaziri Paşinyanın raketlərin partlaması və ya 10% həcmində partlaması kimi bir fikir yenə də bu raketlərin üzərinə gətirdi söhbəti və ona qədər hələ, amma hələlik dəlil-sübut ortada yox idi. Amma Anamanın göstərdiyi sujətdən sonra, onların Şuşa şəhərində aşkar elədiyi raket qalıqlarından sonra artıq burada şübhə yeri qalmır ki, bu raketlər Azərbaycana qarşı Ermənistan tərəfindən istifadə olunub. Amma bu fakt, raket qalıqlarının tapılması öz-özlüyündə çox sayılı suallar yaradır. Anamanın yayımladığı sujətlərdən sonra çox təəccüblüdür ki, həm Ermənistan siyasi dairələrində, həm Rusiya hərbi siyasi dairələrində susmağa üstünlük verirlər. Və bu suskunluq daha çox şübhə və sual yaradır. Axı, bu raketlərin nə olduğu bəllidir. Mütəxəssislər bunu çox yaxşı bilirlər. Bunlar uzaq mənzilli raketlərdir və onların istifadəsi qadağan olunub. Qadağan olunmuş bir silahın Ermənistan kimi bir dövlətin əlinə keçməsi necə mümkün olub, necə mövcuddur orada bu raketlər? Bütün bunlar, çünki bütün dünyanın son 50 ildə, 70 ildə hətta deyərdim, 2-ci dünya müharibəsindən sonra bütün beynəlxalq siyasətlə məşğul olan beynəlxalq institutların, təşkilatların məşğul olduğu ən gərgin məsələlərdən biri silahların yayılmasının qarşısını almaqdan ibarətdir. Xüsusilə uzaq mənzilli raketlərin və yaxud strateji növ silahların. Sonra böyük dağıdıcı qüvvəyə malik olan silahların. Bəli, böyük dağıdıcı qüvvəyə malik olan silahların, müxtəlif cür minaların böyük insan tələfatına səbəb ola biləcək fosforlu bombaların və s. Bütün bunların istifadəsi qadağandır. O cümlədən kimyəvi silahların istifadəsi qadağandır və bütün dünyada bu məhv olunub. Və necə olur ki, məhv olunması haqqında hesabatlar verilmiş bir silah bugün Ermənistanın əlində və onun hərbi arsenalında peyda oldu. Bu, əgər olubsa, istifadə olunubsa ki, artıq bu barədə fakt var, yəni ən azı raketin qalıqları əşyayı dəlil kimi gözümüzün qarşısındadır. Bəs demək ki, burada beynəlxalq cinayət törənib. Bu cinayəti kim törədib? Bu cinayətin törədiciləri tapılmalıdır. Və bu, sadə məsələ deyil. Ona görə mən elə hesab edirəm ki, Azərbaycan dövləti bütün beynəlxalq səviyyələrdə bu məsələnin hüquqi baxımdan, beynəlxalq hüquq əsasında araşdırılmasına nail olmalıdır. Və bu məsələdə, bu cinayətin həyata keçirilməsində, işlədilməsində iştirak etmiş bütün istər şəxslər olsun, istər vəzifəli şəxslər, istər dövlətlər öz cəzalarını almalıdırlar. Əlbəttə. Hər halda cavab verməlidirlər və məsuliyyəti boyunlarından ata bilməyəcəklər. Bu, Azərbaycana qarşı beynəlxalq səviyyədə törədilmiş böyük bir cinayətdir. Qudret mənim, biz ümumiyyətlə Ermənistanın davranışında görürük ki, onlar sadəcə qanunların tələblərini pozmağa vərdiş ediblər. Ümumiyyətlə, heç bir strukturdan, təsisatdan, dünya birliyindən və s. onlar çəkinmirlər. Və sanki bunlar elə bir kredit əldə ediblər ki, onlara hər şey bağışlanır. Bax, burada bu məsələnin hüquqi tərəfinə mən istəyirəm, bir siz nəzər getirəsiniz. Bilirsiniz, mən əvvəllər bu məsələyə münasibət bildirmişəm. Xüsusilə də bu Ermənistanla bağlı. Ermənistan baş tutmamış bir dövlətdir. Ermənistan bütün dünya da qəbul edib ki, Rusiyanın bölgədə forpostu olub. Zaman-zaman biz bu barədə danışmışıq. Ermənistanı idarə edib hərbi səhra komandirləri, Köçəryan, Sarkisyan. Onlar da biz bilirik ki, Rusiyadakı bu və ya digər dairələrə bağlı olan şəxslər olublar. Məsələn, Köçəryanın özünün, Sarkisyanın, Rusiyanın baş kəşfiyyat idarəsinin agentləri olmasına dair mətbuatda yüzlərlə, minlərlə məqalələr tapmaq mümkündür. Bunu hər kəs internet vasitəsilə tapa bilər. Yəni, bu dövlət faktiki sürətdə başqa bir dövlətin əlində regionda
bir alətə çevrilib. Yəni, onlar da bundan istifadə eləyərək, bayaq siz də söylədiniz ki, özündən böyüklərə bəzən dil uzadıblar, özlərini böyük dövlətlər kimi aparıblar, hesab eləyiblər ki, Azərbaycanın torpaqlarını işğal eləyə bilərlər və heç kim onlara heç nə deyə bilməz, ona görə ki, onların Rusiya kimi müttəfiqləri var, yəni böyükləri var. Amma zaman göstərdi ki, Azərbaycan özünü müdafiə etmək gücündədir və Azərbaycanın apardığı həm diplomatik iş, həm güclü ordu quruculuq işi, həm iqtisadiyyatını gücləndirməsi. Həm də hüquqi müstəvidə. Bəli, həm də hüquqi müstəvisində, bax, siz o sualı verdiniz, Azərbaycan ədalətli tərəfdir, haqlı tərəfdir, beynəlxalq hüquq bizim tərəfimizdədir. Biz təcavüzə məruz qalmışıq. Ermənistan bu 44 günlük savaşda, həm 1-ci Qarabağ savaşında qadğan olmuş silahlardan Azərbaycana qarşı istifadə edib. Kaset bombalardan, balistik raketlərdən istifadə edərək heç bir hərbi hədəf olmayan obyektləri vurub. Gəncədə, Bərdədə, şəhərin mərkəzində bunlar zərbə indiriblər. Faktik olaraq dinç əhalini hədəfə tutublar. Onlarla insanı öldürüblər. Dinç insanları hədəf seçiblər. Düzdür, bu, bəzi beynəlxalq insan hüquqlarını müdafiə təşkilatları tərəfindən bu barədə deyilib, yazılıb. Amma Ermənistan barəsində BMT Təhlükəsizlik Şurası dərhal araşdırma aparmalı idi. Onlar barəsində bir xüsusi tribunal yaradılmalıdır və onlar ədalət mühakiməsi qarşısına çıxarılmalıdırlar. Baxın, beynəlxalq konvensiyalara görə hazırda ümumiyyətlə adi insanlara qarşı minalardan istifadə olunmaq qadğan olunub. Düzdür, nə biz, nə Ermənistan həmin konvensiyaya qoşulmamışıq müharibə vəziyyətində olduğumuza görə. Amma birincisi, həmin o minalar bastırılarkən mütləq onlar xüsusi xəritələrdə qeydə olunmalıdır. İkincisi, əgər sülh sazişi imzalamışıqsa, Azərbaycan özlərinə öhdəlik götürübsə ki, bütün kommunikasiyalar açılacaq, dinc insanlar öz əvvəl yaşadıqları ərazilərə qayıdacaqlar BMT-nin iştirakı ilə. Belə olduğu halda onlar həmin o, ya bizə xəritəni vermirlər, yaxud da ki, o minalar bastırılarkən xəritədə qeyd olunur. Bunların hər ikisi cinayətdir. Hər iki halda Ermənistan cinayət törədir. Əgər onu qeydə almayıbsa, yaxud qeydə alıbsa, bugün bizə təqdim eləmirsə, yenə də cinayət törədir. Amma biz Ermənistana yenə də çox təəssüf ki, nə Minsk qrupunun həmsədirlərinin, nə Beynəlxalq Birliyin ciddi təzqiqini görmürük ki, həmin xəritələri bizə təqdim eləsinlər. Yaxud onlar bundan imtina eləyirlərsə ki, yox, biz bunu qeydə almamışıq, o zaman onlar artıq cinayət məsuliyyətinə cəlb olunmalıdırlar ki, hərbi cinayət törətdiklərinə görə, müharibə cinayəti törətdiklərinə görə ki, niyə onu qeydə almayıblar? Yəni, bu da dinc insanlara qarşı əslində o cinayətin bir formasıdır, hərbi cinayətin bir formasıdır. Amma biz bilirik ki, açıq söyləyək ki, Ermənistan niyə indiyə qədər özünü bu cür aparıb? Ona görə ki, qərbdə güclü erməni diasporası olub. Çox təəssüf ki, qərbdə Xristiyan həmrəliyindən çıxış eləyən müəyyən dairələr var. Çox təəssüf ki, qərbdə islamofoblar var. Yəni, biz müsəlman dövləti, türkiyofoblar var. Yəni, onlar bəziləri Türkiyə görə bizi hədəf seçir. Bəli, bizim müdafiliyimizi olan dinç halda həzm eləyə bilmirlər. Bəziləri bizim müsəlman olmağımıza görə bizi hədəf seçiblər, bizim haqq səsimizə səs verməyiblər, bizi müdafiə eləməyiblər, təcavüzkarı durdurmayıblar. Prezident də dəfələrlə söyləyib ki, bu 44 günlük savaşdan yayınmaq olardı, bunun qarşısını almaq olardı. Əgər beynəlxalq birlik səmimi olaraq təcavüzkar dövlətə hansısa formada təzik eləsəydi və desəydi ki, sən işğal olmuş əraziləridən çıxmalısan. Amma biz bunu görməmişik. Yəni, bu münasibət 44 günlük savaşdan sonra da dəyişməyib. Yəni, biz görürük ki, Ermənistanın o hərbi cinayətlərini yenə də ört basır etmək cəhdləri var. Biz yenə də görürük ki, beynəlxalq birlik aşkar olmuş faktlara belə, yəni göz çıxaran faktlara belə görürük ki, bunlar gözlərini yumurlar, bunlar lalkar olublar və heç bir münasibət bildirmirlər. Amma Azərbaycan bu faktların hamısını toplamalıdır, dediyim kimi, və BMT Təhlükəsizlik Şurasına müraciət eləməlidir. Ermənistan barədə, Ermənistanın rəhbərliyi barədə xüsusi ad-hoc deyilən, yəni xüsusi tribunalların, xüsusi məhkəmənin yaradılması ilə əlaqədar olaraq. Mən, bəziləri əlbəttə buna skeptik yanaşırlar. Hesab eləyirlər ki, BMT Təhlükəsizlik Şurası belə bir məhkəmə, belə bir tribunal yaratmayacaq. Amma mən düşünürəm ki, bu tarix üçün lazımdır. Hətta bunu indi etməsələr də belə nə zamansa bu baş verəcək bir müddət keçəndən sonra. Həm Xocalıda törətdikləri o
dinc insanlara karşı cinayetlere göre, Gəncədəki Bərdədəki o dinc insanları öldürdüklərinə görə, dediğim kimi bu həmin o minalanmış ərazilərin xəritəsini bizə vermədiklərinə görə, bütün bunlarla bağlı Azərbaycan sadəcə olaraq tutarlı faktlar əldə eləməlidir, bu istiqamətdə iş edir və bunları biz toparlayıb təqdim eləməliyik BMT Təhlükəsizlik Şurası. Təbii. Və təbii ki, biz həm də Rusiyadan mövqe gözləyirik bu məsələ ilə bağlı, çünki bəzi rəsmilər artıq öz fikirlərini bildiriblər, ancaq həqiqətən də onlar məsələyə aydınlıq gətirmirlər. Əksinə, vəziyyəti biraz da dumanlı ediblər. Və burada mən indi istəyirəm biz Moskvaya bağlanaq. Moskvadan Dmitri Salonnikov, hərbi ekspert bizimlə indi əlaqəyə çıxır. Dmitri Vladimirovich, salam, bizə eşidirsiniz? Bəli, eşidirəm, hər şey qaydasındadır. Sizi də eşitməyimizə çox şadıq. Yəqin ki, müzakirə etdiyimiz mövzunu bilirsiniz. Söhbət erməni ordusunun modernləşdirilmiş İskəndər raket komplekslərindən istifadəsindən gedir. Останки этих ракет были найдены недалеко от нашего города Шуша. Bu raketlərin qalıqları bizim Şuşa şəhəri yaxınlığında tapılıb. Hazırda çox böyük beynəlxalq qalmaqal yaranır. Çünki Ermənistan bu sistemlərə sahib olsa belə mülki vətəndaşlara, şəhərlərə, bizim yaşayış məntəqələrinə qarşı istifadə etməli deyildi. Digər tərəfdən isə hazırda İrəvanda bunun onlara heç bir aidiyyatı yoxmuş kimi hamı susur. Lakin istehsalçının, ixracatçının, məhsulu çatdıranın və ən əsası hərbi sahədə Ermənistan Respublikasının tərəfdaşının kim olduğu məlumdur. Bu sual ətrafında Moskvada hərbi və siyasi dairələrdə nə düşünürlər? Bunu bilmək bizim üçün vacibdir. Ситуация, когда армянская страна подвергала обстрелам и бомбардировкам мирные города Азербайджана, известна. Erməni tərəfinin Azərbaycanın din şəhərlərini atəşə tutması və bombardıman etməsi məlumdur. Mülki vətəndaşlara qarşı atılan bu addım cinayətdir və bu həm Rusiya, həm də dünya ictimaiyyəti tərəfindən müzakirə olunub. Təəssüf ki, bu faktlar məlumdur. İskəndər raketlərindən istifadə son ana qədər tərəddüdlü idi və indi bunun necə baş verdiyi barədə erməni tərəfi susur. Rusiya tərəfi isə kimin, necə, hara atəş açması məsələsinin təhqiq edilməsinin vacibliyini bildirir. Əlbəttə ki, bu çox ciddi təhlil tələb edir. Bu niyə baş verib? Bu ciddi təhqiq olunmalıdır. Buna görə də mülki vətəndaşlara qarşı təcavüzə heç bir bəraət qazandırmaq olmaz. Bu məsələdə biz iki müxtəlif mövqey görürük. Ermənistanın mülki şəhərlərini atəşə tutmayan Azərbaycanın mövqeyi və Azərbaycanın əhalisini qorxutmaq məqsədi ilə bunu edən Ermənistanın mövqeyi. Dmitri Vladimirovich. Dmitri Vladimirovich, bizə konkret olaraq bu raketlərin Ermənistana necə çatması maraqlıdır. Bəli, onlar gizlətmirdilər ki, onlarda bu raket sistemləri var. Amma belə görünür ki, raketlər ora qanunsuz yollarla çatdırılıb. Bununla bağlı nə deyə bilərsiniz? Aydınlaşdırmaq lazımdır. Razıyam, bu sual müzakirəyə çıxarılmalıdır. Raketlərin nömrələri var. Nömrələrə uyğun olaraq harda istehsal olunduğunu aydınlaşdırmaq olar və hardan və necə əldə olunubsa onu da aydınlaşdırmaq olar. Və sonda bir sualımız da var. Rusiya nəşirləri yazır ki, Uraldan, Cənub Hərbi Dairəsindən Ermənistana qadağan olunmuş konvensiyadan kənar silahların qaçaqmalçılığı davam etdirilir. Bu barədə nə deyə bilərsiniz? Bir daha təkrarlamaq istəyirəm ki, bunu Rusiya nəşirləri yazır. Aydındır, qaçaqmalçılıq varsa da bununla mübarizə aparmaq lazımdır. Şübhəsiz ki, qaçaqmalçılıq həm Rusiya qanunvericiliyinin, həm də beynəlxalq qanunların pozulmasıdır. Bu sualı mətbuatda yox, məhz bu mövzunu araşdırmalı olan hüquq mühafizə orqanlarına ünvanlamaq lazımdır. Qaçaqmalçılıq dünyanın heç bir yerində normal qəbul olunmur. Hər tərəfdən qarşısı alınmalıdır. Əsas da ki, silah qaçaqmalçılığının. Əlbəttə ki, qeyri-adekvat tərəf qaçaqmalçılıq yolu ilə silahlandırılırsa da.
Programımızda iştirak etdiyiniz üçün çox sağ olun. Təşəkkür edirəm, uğurlar. Bu Moskvadan hərbi politexnolog, siyasi ekspert Dmitri Salonikov idi və mənə elə gəlir ki, onlar bir çox hallarda Rusiyanı təmsil edən mütəxəssislər indi həqiqətən də çalışacaqlar ki, bir də mətləbdən bir qədər kənar belə deyək, məntiqləri açsınlar və s. Ancaq məsələ elə məsələdir ki, bunun mahiyyətindən kənarda durmaq mümkünsüz olacaq. Əlbəttə, buyurun, sizi dinləyək. Siz Rusiyalı həmkarın da fikrini, ideyalarını eşitdiniz. Bax, siz bu məsələyə necə qiymət verirsiniz? Bilirsiniz, İskəndər sıradan bir raket deyil. Onun E-versiyası, yəni eksport versiyasının Ermənistana verilməsi barədə 2016-cı ildə çatdırılması barədə məlumatlar var. Amma M-versiyasının olması barədə nə BMT-nin silahlar reyestrində, nə də beynəlxalq hesabatlarda, məsələn, Sırp hesabatlarında heç İskəndərin M hərfinə rast gəlinməyib indiyə qədər. Deməli ki, bu qadağan... Çox üzr istəyirəm sizdən. Yəni, bir var Ermənistanın ərazisinə çatdırılıb, bir də var ki, Ermənistanın silahlı qüvvələrinə verilib. Bax, burada bərabərdir işarəsini qoymaq olmaz mən bilə. Bilirsinizmə, nəticə etibarilə heç nəyə dəyişmir. Silahlar Ermənistan ərazisinə çatdırılıb. Bu silahlardan Ermənistan ərazisindən atəş açılıb. Dağlıq Qarabağdan atəş açmaq imkanına malik deyil. Çünki o raketlərin atəş məsafəsi 50 kilometrdən yaxın olan hədəflərə zərbə indirə bilməz. Söhbət M versiyasından gedir. 50 kilometrdə biz raketin düşdüyü yerdən kurvimetr və ya xətkeşi qoyanda gəlir çıxır Qarabağın sərhədlərinə. Yəni Ermənistan sərhədlərinə. Bu bir mənalıdır, bu müzakirə mövzusu deyil. Çatdırılmasına gəldikdə isə Rusiyanın cənub dairəsi barəsində bəzi məqalələrlə mən də tanış olam. Təbii ki, Azərbaycan ictimaiyyətinin qane ediləcək açıqlama deyil. Nüvə başlığı daşıya bilən 50 kiloton gücündə nüvə başlığından söhbət gedir. Həm də biz atom elektrik stansiyasının Ermənistana olduğu və Ermənistanın nüvə silahı barəsində dəfələrlə səsləndirdiyi fikirlərlə tanışıq. Ermənistana belə olan halda. Üzr istəyirəm sizdən, yada salmaq kifayət eləyər ki, 2016-cı il hadisələrindən sonra, aprendəki döyüşlərdən sonra Ermənistan parlamentində keçmiş baş nazir Qrant Baqratyan rəsmən bəyan etdi ki, bizim çirkli atom bombamız var, biz niyə onu istifadə etmirik? Məhz bu silahlar, bu İskəndər o silahların istifadəçi üçün şərait yarada biləcək bir vasitə ola bilərdi. Bu, nüvə daşıyıcısıdır, bu sıradan bir silah deyil. İkinci tərəfdən, əgər bu kontrabanda, qaçaqmalçılıq yolu ilə çatdırılıbsa Ermənistana, o zaman sual olunur, təyyarələrin bir ölkədən digərinə uçması qaçaqmalçılıq yolu ilə alınan, əldə edilən silahların, həm də nüvvə başlığı bir silahların daşınması bu qədər mi sadədir? O zaman biz sabah həmin silahları, belə deyək, digər terror qruplaşmalarının əlində görə bilərik. Ermənistan 30 ildir işğalı dəstəkləyən, işğala bizi məruz qoyan, həm də 13 terror təşkilatının Ermənistanda uzantıları mövcud olan bir ölkədir. Sıradan bir demokratik bir ölkə deyil ki, büyünləri çıxar. Terörist ölkəsidir də, yəni terörizm siyasətini təbliğ eləyən, tədbiq eləyən məmləkətdir. Azərbaycan və Rusiya düşünürəm ki, ortaq bir komissiya yaradıb bu məsələyə aydınlıq gətirməlidir. Bu həm də Azərbaycanı yox, eləcə də Rusiyanın marağında olan məsələdir. Birincisi, bizim münasibətləri risk altına salmasınlar. Digər tərəfdən də edilən işlərlə bağlı cavabdehliklərini daşısınlar. Bu müharibədə Ermənistan əlində olan bütün Rus silahlarının tamamını artıqlaması ilə qadağan onlar daxil istifadə elədi. Lakin müharibənin gedişinə təsir etmədi, bu bir çəkindirmə silahı idi. Rusiya bunu istehsal eləyəndə aviabazaları, hava hücumundan müdafiə komplekslərini, dayanacaqda olan qırıcıları, aviasiya sistemlərini, kütləvi texnikaların, zirehli texnikaların və şəxsiyyətin cəmləşmə rayonlarını, körpüləri, iri sənaye obyektlərini vurmaq üçün nəzərdə tutulmuşdu. Bizim Şuşada həmin raket atılanda, Şuşa ərazisində xüsusi təyinatlarımızın 5-7-10 nəfərli ayrı-ayrı istiqamətlərdə fəaliyyət göstərən xüsusi təyinatlı qruplarımız vardı. Bəli, onlar həm də bunu ona görə istifadə etdilər ki... Hansı ölkə operativ taktiki raket kompleksin nüvvə başlığı ilə şəxsiyyətə qarşı istifadə edir? Bəli, çalışdılar ki, bizə dəhşət hissini yaşatsınlar, ancaq bu alınmadı. Təbii burada, belə deyək də, ali bir ədalət də var da. Yəni, faktik olaraq... Yabır elədilər bu silahın, nüfuzun yerə soxdular. Əlbəttə, gəlin, mən təklif edən bir sürətimiz var. Ona biz diqqət etirək, sonra müzakirəmizi davam etdirərik.
Vətən müharibəsi dövründə Şuşa şəhərinə atılan iki İskəndər M ballistik raketlə bağlı yayılan məlumatlar müxtəlif mərkəzlər tərəfindən möhtəkirlik mövzusuna çevrilib. Xüsusilə də erkən parlament seçkilərinə hazırlaşan Ermənistanda bəzi siyasi qüvvələr İskəndər faktorundan təbliğat prosesi və Rusiyaya dırnaq arası xoş mesajlar ünvanlamaq məqsədi ilə yararlanmağa çalışır. Erməni tərəfinin Azərbaycanın məlum insidentlə bağlı prinsipial mövqeyindən geri çəkiləcəyinə dair niyyətləri də puça çıxır. Belə ki, rəsmi Bakı Ermənistan kimi ölkələrə müasir silahların verilməsinin negativ nəticələrinin 44 günlük müharibə dövründə dinç Azərbaycanlı əhalinin raket atəşinə tutulması kontekstində özünü göstərdiyini əsas gətirərək mövcud qeyri-müəyyənliklərin aradan qaldırılmasında israrlıdır. Xüsusilə, Rusiyanın məsələyə rəsmi münasibətinin olmaması qane edici sayıla bilməz. Rusiya prezidentinin mətbuat katibinin açıqlaması məsələnin yalnız mediada nəzarətə götürülməsi və xüsusi xidmət orqanlarının araşdırmağa başladığı haqda informasiyalar isə İskəndər M tipli raketlərin Şuşa şəhərinə kim tərəfindən atıldığının aşkara çıxarılması üçün yetərli deyil. Ermənistanda baş verən proseslər, Paşinyanın Sorosçu komandası və revanşist qüvvələr arasında seçki qabağı ziddiyyətlər də Rusiya faktoru ilə manipulyasiyalara yol açır. Xüsusilə Robert Köçəryanın seçki kampaniyasına Rusiyadan başlaması bəzi dairələrdə onun bir gün sonra Moskvaya yollanacaq Nikol Paşinyanla müqayisədə öz əlini möhkəmləndirmək cəhdi kimi dəyərləndirilir. Keçmiş xuntaçının Vladimir Poznerin verilişinə müsahibəsində toxunduğu məsələlər, habelə Rusiya prezidenti ilə onlayn görüşü həm də Köçəryanın seçki maraqlarına xidmət etdiyinin göstəricisidir. Sabiq prezidentin müsahibəsini tezislər üzrə qruplaşdırarkən ortaya çıxan nəticə bu olur ki, Köçəryan indiki mərhələdə ordunun darmadağın edildiyinə istinadən revanş haqqında düşünməyi ağılsızlıq hesab edir. O, açıq şəkildə müharibəyə başlayacağı açıqlamasını da verə bilmir və bir tərəfdən apasiya durumunda olan erməni cəmiyyətinin, digər tərəfdən isə 10 noyabr və 11 yanvar bəyanatlarının qarantı statusunda çıxış edən Kremlin əleyhinə getməkdən çəkinir. Köçəryan, Paşinyanın fərqli olaraq Türkiyə ilə sərhədlərin açılmasına qarşıdır və iddiası da odur ki, Türkiyənin iqtisadi və biznes müdaxiləsi Ermənistanı Acaristanın vəziyyətinə salacaq. Paşinyan isə Rusiya paytaxtında 11 yanvar sazişində nəzərdə tutulan kommunikasiyaların bərpası istiqamətində gördüyü işlərin bir növ hesabatını verməlidir. Mütəxəssislərin qənaətlərindən o da bəlli olur ki, müharibə cinayətkarı kimi tanınan Köçəryan seçki qabağı dövrdə revanş haqqında məsələləri kənara qoymaq, özünü güya siyasi dialoq tərəfdarı kimi yeni siyasi cilddə təqdim etmək istəyir. Əslində isə o, 10 noyabr bəyanatının tətbiq edilməməsinə və faktiki revanşizmə alovlandırmağa çalışır. Qarabağ klanı liderinin müsahibədə keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinə aid əraziləri geri qaytarmağın mümkünlüyü barədə dedikləri məhz hakimiyyətə gəlmək və yeni avanturalara başlamağın siyasi anonsu sayılmalıdır. Malik Əsənov, Arzu Xəlilova, Əsas Məsələ üçün. Bəli, bayaqları biz bu məsələnin müxtəlif tərəflərinin aspektlərinə toxunduq və təbii ki, burada o qara bazar qanunları şıdırğı bir şəkildə istifadə olunur və biz görürük ki, həqiqətən də müxtəlif yollarla, məsəl üçün, Karapetyan birisi var, iş adamıdır Rusiyada, erməni əsilli Karen Karapetyan. O, öz şəxsi vəsaitləri hesabına IL-76 təyyarəsini alıb, düzdür, istifadədə olunmuş təyyarədir, təzə deyil. Ancaq onunla istər ilə müharibəyə qədər və müharibə əsnasında da o, intensiv şəkildə Ermənistana qanunları pozaraq, qaçalmaçılıqla hərbi texnikanı daşıyırdı. Və indicə bugünləri məlum olub ki, Rusiyanın federal gömrük xidməti artıq Çeləbinsk vilayətindən, yəni Ural hərbi dairəsindən Ermənistana sistemli şəkildə ötürülən hərbi texnikanın qarşısına alıb və bu işlə bağlı cinayət məsələsi qalxıb, cinayət işi qaldırılıb daha doğrusu. Yəni biz görürük ki, yəni Rusiyada fəaliyyət göstərən erməni təşkilatları, onların birlikləri dincə oturmurlar. Bəli, onlar Rusiyada özlərini çox komfortlu bir tərzdə hiss edirlər, qazanırlar, xeyli imkanları var, ancaq bu imkanları nəyə sərf edirlər? Onlar Ermənistanı, onun vasitəsilə bölgəni oda salmağa çalışırlar və bu kimin marağında olan bir məsələdir, bəllidir. Yenə də biz böyük qüvvələrin, heç də labud deyir ki, burada Rusiyanın bir tərəfləri, yəni hansısa siyasi partiyaları və s. deyənilir. Hətta 3-cü, 4-cü əllər də var ki, onlar Rusiyanın Ermənistanla olan münasibətlərindən istifadə edirlər ki, məhz o kanalları işə salaraq Azərbaycana qarşı təhdidləri artırsınlar, Ermənistanı işlək vəziyyətə gətirsinlər, işlək dedikdə, yəni inkişaf etmək yox, dağıdıcılıq, provokativ hərəkətlərini davam etdirməyə sövq etsinlər.
Bəli, amma biz indi istərdim istiqaməti bir qədər dəyişək, çünki elə sürətimizdə göründüyü kimi, məsəl üçün, ikinci prezident Köçəryan hal-hazırda bilirsiniz ki, seçkilərə hazırlaşır. Rusiya mediası ona çox böyük həvəslə meydan verir, tribuna verir və o fikirlərdən hansı qənaətlərə gəlmək olar. Mən əminəm ki, siz bu müsahibə ilə tanırsınız və sürətdə bir qəşəng bir məqam özünü əks etdirdi ki, Robert Köçəryan Ermənistanın Acarstanın vəziyyətinə düşməsini istəmir. Kaş elə Ermənistan Acarstanın vəziyyətində olaydı. Çünki Acariyada çox sağlam, intensiv, inkişaf edən biznes mühiti var. Türkiyə biznesi orada özünü yaxşı hiss edir və ümumiyyətlə o orada dempinglərdən, nə bilim, proteksiyadan istifadə etmir. Əksinə, Acariyanın, Gürcistanın biznesini ayağa qaldırır. Və burada təbii ki, Ermənistanın belə deyək də, simalarından biri olan ikinci prezident ki, öz ölkəsində onun çox aşağı reyting göstəriciləri var və onu çünki insanlar qəddar, qan içən kimi tanıyırlar. Dəfələrlə o güllə baranlarla bağlı həm hakimiyyət dəyişikliyinə nail oldu, həm insanları qanlarına qəltan etdi və bir günlərdə bu adam yenidən çalışır ki, Ermənistanda hakimiyyətə gəlsin. Cavşir müəllim, əminəm ki, siz bu müsahibə ilə tanışsınız. Yəni, sizin qənaətiniz nədən ibarətdir? Bəli, Tofiq müəllim, Köçəryanın bu müsahibəsi doğrusu bir tərəfdən gülünç doğurur. Çünki belə bir adamın, müharibə cinayətkarının özünü belə mələk qismində təqdim etməsi doğrudan da çox təəssüf doğurur. Burada Köçəryan çox böyük aktorluq məharəti göstərir. Əgər Amerika bayviklərinə çəkilsəydi, o çox gözəl gangster rolunun ifaçısı ola bilərdi. Ermənistanın bugün düşdüyü vəziyyət əsasən bu adamla bağlıdır. Robert Köçəryanın fəaliyyəti ilə bağlıdır. Onun hələ Sovet İttifaqının son illərindən başlamış Qarabağ ərazisindəki fəaliyyəti, separatçı fəaliyyəti, Miatsum hərəkatının genişləndirilməsi, daha sonra Qarabağda xunta qurumuna rəhbərliyə etməsi, daha sonra öz hakimiyyətini Ermənistan siyasi səhnəsinə gətirməsi və 10 il prezident olduğu müddətdə o hansı əməllər törətməsi, hansı cinayətlər törətməsi və nəhayət Ermənistanın necə çöktürməsi barədə bütün Ermənistan da bilir, bütün Azərbaycan da bilir və bütün dünya bilir. Baxın, bu Ermənistanın bugünkü vəziyyətində kim orada lider olmaq istəyər? Yəni, əslində, bu heç də arzu olunan bir zaman və vəzifə deyil ki, belə bir zamanda elə bir vəzifənin səlahiyyətlərini öz üzərinə götürmək, hər adam bunu istəməz. Və xüsusilə bu işlərin episentrində uzun müddət olmuş bir adam üçün, yəni Robert Köçəryan üçün bu niyə lazımdır? Məncə, mən əminəm ki, onun motivasiyası bir başqadır. Onun motivasiyası əslində öz təhlükəsizliyini təmin etmək üçün lazımdır. Çünki Paşinyan hakimiyyətə gəldiyi ilk gündən 2008-ci il 1 mart hadisələrinə görə istintaq tədbirlərinə başlayıb və istintaq hərəkətlər aparılır. Və şübhəsiz ki, 10 nəfərin ölümü ilə nəticələrindən güllə barana görə birinci cavabdeh şəxs o zaman Ermənistanın prezidenti olmuş Köçəryandır. Və bugünə qədər Paşinyanın hakimiyyəti dövründə bu istintaq işləri hələ də aparılır, davam etdirilir və Köçəryan hələ də bu hadisələrdən tam bəraət almayıb. Doğrudur, bu axırıncı məhkəmə iclasında ona qarşı irəli sürülən iddialardan birini Konstitusiya Məhkəməsi ləğv etdi, amma buna baxmayaraq, onun cinayət törətməsi hamıya bəllidir. Yəni, 10 nəfərin ölümü üçün kimsə cavab verməlidir və qoşunu, hərbi hissəni, mülki şəxsləri gülləbaran etməyə əmir kim verə bilərdi o zaman? Ölkə prezidentindən başqa kim bilə əmir verə bilərdi? Bu, aydın məsələdir ki, Robert Köçəryanın əmri ilə baş verir. Əvvəlcən baş nazir oldu və o müddətdə vəziyyətindən su istifadə edərək Ter Petrasyanı devirdi. O özə zorakı bir gedişdi. Devirdi və sonra da özünün müddəti başa çatdı. Serj Sarkisyanı süni yolla, saxta seçkilərlə hakimiyyətə gətirdi. Onda da o öz əməllərini örtbasdır eləmək üçün Serj Sarkisyanı öz davamçısı kimi siyasi səhnəyə gətirdi. Və indi bu vəziyyətdə və Ermənistan ictimai fikrində olan Paşinyana dəstək, Köçəryana da məlumdur, digər namizətlərə də məlumdur, özlərini Ermənistan siyasi həyatında önəmli figur hesab edən
bütün insanlara məlumdur ki, Paşinyan müharibəni uduzmasına baxmayaraq, bugün də ən çox erməni ictimaiyyətinin dəstəyi Paşinyanadır. Və ona görə növbəti seçkilərdə Paşinyanın qalib gəlməsi Köçəryan və Sarkisyan üçün mütləq həbs cəzasının qaçılmaz olduğu deməkdir. Ona görə, bəncə Köçəryanın birinci motivasiyası məhz öz təhlükəsizliyini təmin etməkdir. Və ona görə o bugün mələk cildinə girib və elə danışır ki, ki bu seçilsəydi, Azərbaycanla da doğru düzgün danışıq aparacaqdı, dünya ilə də, Türkiyə ilə də və ermənilərin maraqlarını qoruyacaqdı. Amma aslında erməniləri bugünə salan adamlar elə bunlardır. Danışıqlar Köçəryan prosesini də faciəvi vəziyyətə gətirib çıxaranlardan biri elə Robert Köçəryan özü oldu. Bəli, bəli, bəli. Əyri reisi qoydu necə deyərlər və hərəkət bəli. Çox belə səhv istiqamətli. Bütün bayaq müzakirə edəyimiz sual, silah qaçaqmalçılığı elə Robert Köçəryanın zamanından başlayıb. Əlbəttə. Yəni Ermənistana silah qaçaqmalçılığı ilə gətirilmiş silahlar, o da çox böyük bir sir deyil. Özü də bir ayağı ilə Rusiya biznesi ilə əlaqəlidir. Bəli. Sistem bütün bunlar metallolom adı ilə və bəzən də humanitar yardım adı ilə. Elə keçən həftə Ermənistan mətbuatında çox maraqlı bir polemika vardı. Demək, müxalif siyasi qüvvələr, hakimiyyətdə olan siyasi qüvvələri ittiham edirlər ki, müharibə zamanı onların şəxsi adına göndərilib humanitar yardım 10 min tonlarla yük. Və siyasi hakimiyyəti təmsil edən qüvvələr isə məcbur oldular açıqlamağa rəsmi şəkildə ki, bunlar humanitar güc adı altında gələn silahlar idi. Yəni, xarici ölkələrdən humanitar güc adı altında silahlar alıblar. Bu 44 günlük müharibənin gedişində. Bəli. Və necə alıblar Ermənistan parlamenti üzvünün adına, fiziki şəxsin parlament üzvünün adına gəlib bu humanitar yardım. Bütün bunları onlar öz mətbuatında da açıq-aşkar müzakirə edirlər. Yəni, burada gizli heç nə yox. Təbii ki, indi burada mübarizə gedəcək, mübarizə ciddi hazırlıq gedir. Bütün ortada olan qüvvələr hamısı bu proseslərlə bağlı indi müttəfiqlər tapırlar, axtarırlar və təbii mediadan da istifadə edirlər. Bax, mənə elə gəlir ki, Rusiyanın siyasi rəhbərliyi, dəqiq deməli olsaq, Prezident Vladimir Putin, heç də Robert Köçəryanla Ermənistanın gələcəyini indi əlaqələndirmir. Onların münasibəti var, bəli, bu hamıya bəllidir. Bax, Qudret əmi, mənə elə gəlir ki, faktik olaraq dünənləri, o Poznanlə, daha sıra gün, gecə olan bu müsahibədə kifayət qədər ətraflı bu məsələyə münasibət bildirdi Cavanşir müəllim. Köçəryan həm də seçki manipulyasiyası ilə məşğul idi. Bilirsiniz, çox da uğurlu manipulyasiya deyildi bu. Bəzi məqamlar güya inandırıcı, amma əslində elə deyil. O, riyakarlıqla öz efir vaxtını haradasa bitirdi və sonda da, ümumiyyətlə, mən deyərdim, çox bir anlaşılmaz nöqtə qoydu o Marcel Proustun güya suallarını cavablandırdıq. Amma burada bir şey var. Erməni cəmiyyəti, ümumiyyətlə, nə dərəcədə indi yenidən Robert Köçəryana etimad göstərməyə hazırdır. Çünki burada, bəli, bu əslində Putinlə münasibətlərindən sui istifadə edir. Gözə toz atır. Amma əslində mənə elə gəlir ki, artıq indiki məqamda Ermənistanın siyasi qüvvələri sırasında favorit elə Nikol Paşinyandır. Çünki bütün hesablamalara görə, o cümlədən də Gallup mərkəzinin hesablamalarına görə 52%-ə qədər seçicilərin rəyi onun tərəfindədir. Və bu bir, ikincisi də ki, əgər Moskva seçim edirsə, Moskva artıq İlham Əliyev diplomatiyasının dəyərini bildi, onun yüksək qiymətini verdi və biz Putin dilindən də bunu eşitdik ki, Azərbaycanın siyasi rəhbəri ümumiyyətlə bütün proseslərlə bağlı çox səlist və yüksək səviyyəli bir münasibət sərgiləyib. Onun nəticəsini də biz görürük. Yəni, bax, bu məqamlarda mənə elə gəlir ki, artıq Ermənistan seçicisi geriyə dönməyəcək. Robert Köçəryan keçmişdir artıq. Siz necə bilirsiniz? Amma çox təəssüf ki, bəzən istifadə olunmuş alətlərdən təkrar istifadə etmək də yada düşür və istifadə olunur. Ola bilsin ki, Rusiyadakı müəyyən dairələr Robert Köçəryandan yenidən istifadə etmək fikrinə düşüblər. Əslində, Rusiyanın da bütün siyasi establishmenti bilir ki, Köçəryan kriminaldır. Kriminal bir ünsür de elementdir. Hələ burada mənim həmkarım Cavanşir müəllim sadaladı onun cinayətləri haqqında. Biri yaddan çıxdı, bu da o parlamentə baskın. Və baş nazir... 99-cu ilin oktyabrında. 99-cu ilin oktyabrın sonunda, bəli, o zaman həm baş nazirin, həm
parlamentin sədrinin. Bəli, parlamentin sədrinin, spikerin güllələnməsi cinayəti də tam açılmıyor. Onlar ona necə daxil olmuşdular, bunu kim təşkilləmişdi? Hələ də orada qaranlıq məqamlar çoxdur. Və bir çoxları bugün də iddia edirlər ki, həmin o qatilləri ora məsələ Köçəryan özü göndərmişdi. Ona görə də Köçəryanın çoxlu cinayətləri var. Köçəryan amma özündən qəhrəman düzəldə bilməz. Mən həmişə söyləyirəm ki, Ermənistana münasibətdə bu sözü deyirəm. Bizim gözəl bir el məsəli var, deyir, it yatır qayanın kölgəsində, elə bilir öz kölgəsində. Köçəryan doğrudan da elə bilir, bəlkə bu doğrudan böyük bir güclü ordu qurmuşdu. Və elə bilir ki, doğrudan da Azərbaycan torpaqlarına bu öz gücünə işğalləmişdi. Çox yanlış olaraq belə düşünür və ona o zaman ciddi dəstək olmuşdu. Və bunun nəticəsində də bizim torpaqlar işğal olunmuşdu. Azərbaycanın daxilindəki o siyasi istiqrarsızlıqdan istifadə olunmuşdu. O xəyanətkar elementlərdən, ünsürlərdən istifadə olunmuşdu. Təxribatçı qüvvələrdən istifadə olunmuşdu. Yəni, Ermənistana ciddi şəkildə dəstək olmuşdu. Amma indi dövr dəyişib, Azərbaycan dəyişib. Bugün Rusiyada Vladimir Vladimirovich Putin də çox gözəl başa düşür ki, Rusiya ilə yaxşı münasibətlər bu regionda Rusiyanın olması deməkdir. Türkiyə ilə münasibətlərin yaxşı olması deməkdir. Şimal-Cənub nəqliyyat dəhlizinin mövcud olması deməkdir. Bu yeni ticarət əlaqələri, yük daşımaları deməkdir və s. Yəni, bunun üçün də artıq ermənilərin də çoxu başa düşüblər ki, doğrudan da Ermənistana görə Rusiya Azərbaycanla münasibətləri çorlanmayacaq. Amma Rusiyanın daxilində bunu istəyənlər var. Bəli. Bunlar həm qərbə bağlı dairələrdir. Qərbə bağlı dairələrdir. Onlar bütün gücləri ilə çalışırlar ki... Liberallar deyilən dairələr. Azərbaycan, Rusiya münasibətlərini çorlasınlar. Orada qərbə bağlı, qərb tərəfindən idarə olunan eyni zamanda güclü erməni diasporası da var. Ona görə ki, Rusiyadakı erməni diasporası tam mənada olmasa da, həm də Avropadakı, qərbdəki erməni diasporasına bağlıdır. Və o qərbdəki diaspora da daha çox biz bilirik ki, yaşadıqları ölkələrin siyasi hakimiyyətlərinə bağlıdırlar eyni zamanda. Onlar öz ölkələrinin siyasi həyatında yaxından iştirak edirlər. Bunu da söyləmək lazımdır. Amma ermənilər etiraf eləyək ki, Rusiyanın bir çox siyasətçilərini öz tərəflərinə çəkə biliblər, korrupsiya yolu ilə, başqa yollarla, mətbuatı xeyli dərəcədə əllərinə ala biliblər. Bu 44 günlük savaşda biz gördük ki, Putinə nə qədər böyük bir təzik var idi ki, niyə müdaxilə eləmirsən, niyə Azərbaycanı dayandırmırsan, niyə Ermənistana dəstək vermirsən. Burada danışıldı ki, məsəl üçün, siz də qeyd elədiniz, Rusiyadan tutaq ki, erməni diasporasının nümayəndələrinin İL-76 təyyarə alması, silah göndərməsi, amma məhz sizin efirdə o 44 günlük savaş zamanı mən söyləmişdim. O zaman bir məqalə getmişdi ki, bir gündə Moskvadan Yerevana 28 səhv eləmirəmsə mülki təyyarə uçmuşdu. Halbuki o dövrdə sərnişin daşımasından söhbət getmirdi. Həmin sərnişin təyyarələri ilə silah daşınırdı və əslində Azərbaycan bunlar həm də göstərirdi ki, cənab prezident də o dövrdə bunu dəfələrlə səsləndirdi ki, biz hər nəyin baş verdiyini bilirik. Bunu göstərdik ki, Azərbaycanın xüsusi xidmət orqanları, kəşfiyyat orqanları kifayət qədər yetərli səviyyədə öz işini qura bilib. Hətta o zaman xatırlayırsınız da, bizim rəsmi qeyd olundu ki, biz hətta hansı təyyarə ilə, hansı silahların daşındığını da bilirik. Amma dövlətlər arası münasibətlərdə bilirsiniz də, bəzi məsələlər var ki, o detalları açıqlamırlar, gözləyirlər, daha əlverişli məqamdə açıqlansın. Bəzi hallarda, bax, bu İskəndər M raketləri ilə əlaqədar olaraq sənin gələk əlində konkret sübutlar olsun, ondan sonra bu məsələyə münasibət bildirəsən, hansı ki, raketin qalıqları tapıldı, əlində konkret təsdiq edici sübutlar olandan sonra sən bir mənalı iddia eləyə bilərsən ki, bəli, Azərbaycana qarşı bundan istifadə olun. Ona görə mən söyləmək istəyirəm ki, amma Ermənistan cəmiyyəti çox gözəl başa düşür ki, Köçəryanla bu ölkə, bu xalq uzağa gedə bilməz. Köçəryan hərbi cinayətkardır və ondan sadəcə olaraq regiona və erməni xalqına qarşı istifadə edilməz. İstifadə olunur. Əlbəttə, madam ki, biz ikinci prezident Köçəryanın Rusiya mediasında verdiyi müsahibədən danışırıqsa, yəni daha da olsa İctimai Televiziya kanalına verdiyi müsahibədən danışırıqsa, bu elə özü də siz dediyiniz o media vasitəsilə erməni pərəst qüvvələrin və ermənilərin proseslərə nüfuz etməsini göstərir və o
haqqında danışdığımız müsahibədə məhz bu prosesin tərkib hissəsidir. Sonda olaraq bizim çox az vaxtımız qalır. Ədalət müəllim, orada iki məqam diqqəti çəkir hətta. Bir, bu siz revanş hissi haqqında düşünürsünüz sualına özünə məxsus tərzdə cavab verdi. Dedi ki, indiki halda ağılla da vaxtda düşünməz. İndiki halda. Yəni, hal dəyişilə bilər. Və ikinci, bu vəziyyətlə barışmaq olar yoxsa? Dedi ki, ədalətsiz sülh heç vaxt uzun müddətdə ola bilməz. Bu da ikinci bir eyham ki, biz vaxt gələcək, öz sözümüzü deyəcəyik. Hərbi texniki cəhətdən Ermənistanın ümumiyyətlə dirçəlmə şansını necə dəyərləndirirsiniz? Xahiş edirəm qısaca. Yəni, əsas sistemləri olan hava hücumundan müdafiədir ki, ölkənin təhlükəsizliyində bir nömrəli qarantı hava hücumundan müdafiə bilir. Yəni, hava məkanı ölkənin qorunmursa, onun qorunması barədə 100 milyon qoşun olsa belə bu rol oynamaz. Hava hücumundan müdafiədə ən üstün silahları S-300-ləri idi. Onların biz necə izlədiyimizi, Qarabağ ərazisinə girdiyini, necə məhv etdiyimizə toxunmuram. 7 ədəd atıcı qurğunun sıradan çıxarılması, radiolokasiya stansiyaları və s. bu milyardlar deməkdir. Zirəhli texnika parkını dedim, mümkün olan 220 əvəzinə 396 tank 69 ədədi girov olaraq. Şəxsiyyət baxımından 95% səfərbərlik fərarliyə görə bugün ittiham olunur. 11 min yaralı, 10 min fərari, 3500-4 min ilə arasında təsdiqlənən rəqəmlər, həlak olanlar, yəni ermənilərdən müharibədə məhv edilənlər. Burada rəqəm fərqi nədən ibarətdir? Səhiyyə Nazirliyi, Müdafiə Nazirliyi və Paşinyanın verdiyi rəqəmlər arasında bugün 250 nəfər yalnız ölülərdə fərq var. Nə qədər bir xaotik vəziyyətdir. Üç dövlət qurumu ölüsün sayəsizdirlər. Bugün axırı yorulub deyiblər ki, 4000 dənə biz test keçirtmişik DNK. Yəni bu DNK sayı o demək deyil, bu qədər ölümüz var. Ola bilər ki, eyni tikə parçanı, eyni hissələr, eyni adama aid olub, amma 2 dənə DNK keçirilib. Neysə, bura biz əlavə eləyək, 4000 ölü, 11000 qaçan, 10000-də fərari, 25000-i bunun türmə qarışıq qoyduq qırağa. Toplam ordu 45000, qaldı bunun 40%-i. Aviasiya parkında dedim, 35-40%-lik bir itki var. Zirehli texnika parkında bu 100%-i keçir, yəni elan olunanın daha üzərində. Atıcı silahlara toxunmuram, onlar ölkə təhlükəsini təmin etmək, əskərin təhlükəsini təmin etmək. Ortalama olaraq belə bir ordu ilə revanşı nə ilə götürəcəklər, böyük sual doğurur. Revanşı götürəcək ən üstün silahlarını belə əskərə qarşı istifadə edirlər. Yəni, hansı düşüncə sahibi taktiki raket kompleksin 5-10 adama qarşı istifadə edir? Bunun dəyəri, verəcəyi effekt və s. Bu çəkindirmə silahıdır. Əlbəttə, onlar ümumiyyətlə psixoloji belə deyil, effekt yaratmağa çalışırlar. 10 ilin işi deyil, 10 il yeməz içməz, ancaq alar, toplayar, hamı dəstək verər. Bəlkə 10 ildən sonra bu məqlubiyyət sindromunun çiyindən atılması silahla olmaz. Silahı nə qədər istən alıver. O döyüşdə bir dəfə qaçan əskərin mənəvi psixoloji vəziyyətinin tarazlaşması, yenidən onu harasa döyüşə göndərilmə məsələsi 10 il tələb edir. Əlbəttə, istəyir 10 il, istəyir 5 il. Onlar istənilən resursu, vəsaiti xərcləyə bilərlər ki, 2020-ci ilin sentyabra qədərki dövrünə heç olmasa yaxınlaşsınlar. Tutan bu oldu. Amma bu 5 il, 10 il ərzində Azərbaycan da yerində durmayacaq, biz yerimizdə addımlamayacaq. Bizim də inkişafımızın qarşısını heç kəs ala bilməz. Yəni, faktik olaraq dövlət başçımız, Silahlı Qüvvələrimizin Ali Başqanı İlham Əliyevin konseptual yanaşması göstərir ki, Azərbaycan elə bir tərzdə addımlayır ki, yəni bizim hərəkətimizin qarşısını ala bilməzlər. Bugün Paşinyan da açıqladı ki, Putinlə görüşdə yalnız əsas məsələ kimi qoyulacaq Ermənistan ordusunun yenidən qurulması. Onlar çox ümidlidir ki, Rusiya onlara... Onlar öz pulları ilə o silahı bilirlər ki, ala bilməyəcəklər. Onlar ümidlidirlər ki, Rusiya o müasir silahları onlara əməzsiz verəcək. Dövlət müəllim, real vəziyyət göstərdi ki, onların bütün o qalibiyyət ruhu da başdan ayağa miflərdən ibarət idi. Çünki o dövrdə biz bilirik ki, Azərbaycanda hakimiyyətsizlik böhranı yaşanırdı. Sonra hakimiyyətə gələn qüvvələrin səriştəsizliyi, bacarıqsızlığı ucbatından biz həm məqlub olduq, həm bizdə əlaqələndirmə işi, koordinasiya işi pozuldu və onlar bundan su istifadə edərək həm də Şuşa ilə bağlı elə ən azı orada satqınlıq oldu deyə onlar boş şəhərə girib dedilər ki, biz onu fəth etmişik. Və təbii,
Burada indi bizim karşımızı alabilmezler çünkü bizim ümumiyyətlə inkişafımız, hərəkatımız ve hakikaten de dünya birliğinin tətbiq ettiği hukuk normaları çerçevesinde, konvensiyaların talepleri istiqamətinde bizim bütün adımlarımız hamısı ölçülü bilçili adımlardır ve diğer taraftan da biz getdikçe hem dost kazanırıq, eləcə də öz potensialımızı artırırıq. Yani təminatlı yol seçen Azerbaycan hem de büyük təminat bazasını yaradabilir ve bu da uğur getiren bir göstericidir. Çok sağ olun, hörmətli qonaqlarımız. Teşekkür ederim programımızdaki iştirakınıza göre ve hörmətli tamaşaçılar. Size teşekkür ederim. Bugünlük bu kadar. Salamat kalın, yeni efirde görüşeceğiz.